Salam aleykum. Sizə bir dənə yaxşı ev çıxarmışam satışa. 82.500 manat. Verdin, bu evi verdim sənə. Oldu nə? Gəl də mənə. Tam əşyalı. 82.500 manat. Paket kupçalı evin, torpağın hamısı var. İpotekaya yararlı. Harda? Masazırda. 6 nömrəli məktəbə yaxın. Qapısının ağzına qədər asfalt. Monolit beton, mərkəzi kanalizasiya, gülü, çiçəyi hamısı var. Əsas odur ki, evində torpağın da kupçası var. Baxın, geniş zaldır burada. İstəsəz bölüb yataq otaqları da eləyə bilirsiniz. Buradan bölürsən bir yataq otağı, zal, bir dənə də otaq burada. Hamam sanuzel də salırsan ora. Baxın, monolit betondur. Monolit betondur. Buralar nəmişlik deyil ha. Bura görürsüz nədir? Şpaflovkanın yeridir. Tokları qoyub ona görə. Qiymət həqiqətən yaxşı qiymət. Bu qiymətlə Masazırda həqiqətən mən neçə vaxt evlər çəkirəm belə qiymətlə. Yəni bu cür əşyalı 2 mərtəbəli qapısına qədər asfalt 82.500 manata ev yoxdur. Yurinin canı üçün yoxdur. Elçin də ki Yuri də elə. Bax burada geniş belə bir mətbəximiz var. Kuxuna mebelində nə görürsən qalır. Kombisi var. Kuxunanı buradan bölə də bilirsən. Bax buradan belə böldün, qapısını qoydun, oldu atdelli mətbəx. Wi-Fi-lar var. Özü cüt-cütdür. İsti deyil. Burada da bir dənə geniş belə bir zalımız var. Zalda nə görürsən, televizor, nə varsa hamısı qalır. Al ver kvartirantdan. Pulun var, al ver. Burada da geniş belə bir yataq otağımızdır. Baxın çox genişdir. Burada da nə görürsüz qalır. Pəncərələrin qabağı hamısı açıqdır. Havalanması qəşəngdir, yaxşıdır, pis deyil. Burada da belə bir geniş deskimiz var. Deskdə də nə görürsən qalır. Hamısı qalır. Burada da hamam sanuzelimizdir. İstiməli bir tər elədi Abdulrahman. Bax. 82.500 verirsən, bir dənə kuxuna mebeli, bir də ki kombi qalır. 85.500 verirsən, burada nə görürsən qalır. Ev yiyəsi bir dənə paltarlarını götürüb çıxır evdən. Nə görürsən, paltar yuyan, xaldenik, televizor, nə ürəyin istəyir, burada hamısı qalır. Verirəm sənə, bu evi götürüb aparırsan özün üçün. Sağ ol.